27-si başladı, axırıncı dəfə zəngi oktyabrın 12-si olmuşdu. 15-ində olmuşdu Cəbrail uğrunda döyüşlərdə. 20-sində, 21-ində olmuşdu Qubadlı döyüşlərində olmuşdu. 28-indən sonra 27-si gündən Laçın uğrunda döyüşlərdə, Laçın kaldoruna yaxınlaşanda, Laçının Arpaget kəndinə. Orada polkovnik leytenant Vidadi Xəllovla bir yerdə olduğu qrant mərmisi yanlarına düşüb. 2019-un oktyabrın biri əsgərliyə getdi. Əsgərlikdə olduğu anlarda yaxşı özün göstərmişdi, fədakar olmuşdu. Öz ürəyindəkini ürəyində saxlayırdı. Üzdə gülürdü, çox zarafatçıl uşaq idi. Yumor hissi daha yüksək idi. Amma bir o qədər də daxili nə qapanıq, qəmli bir uşaq idi. Amma heç o üzə hiss elətdirmirdi. Və müharibə vaxtında, müharibədən əvvəl də danışanda bəzən zarafat edir ki, biz deyirdik müharibədən söz düşəndə ki, Asami yox deyəndə deyirdi, yox, niyə getmirəm? Gedərəm, niyə getmirəm ki? Bəzən gülürdü, deyirdi, onu deyib, mən özümə sığışdıra bilmərəm. Ki, müharibə olsun, mən burada oturum, qalım, gizlənim, getmək. Ya, özünə fəxr bilirdi onu. Mən deyir, şəhid olan oğullardan dinləyəməz ki idi. Mən dedim, Samir, ehtiyatlı ol. Dinləyəməz ki idi mən onlardan. Onlar da bir ananın, bir atanın balasıdır. Çox, çox qürur duydu. Vətən sevgisi çox yüksəkdi Samirin. Həmişə deyirdi ki, siz məndən fəxr edəyəsiniz. Deyirəm, Samir, biz onu səndən fəxr edəyik. Daha düşünmürdüm ki, bütün Azərbaycan qardaşımla fəxr edəyəcəm. Düşünəndə ki, qardaşım vətən uğrunda canını verən igidlərdən biri oldu. Fəxr edirəm. Hər zaman da fəxr edəyəcəm.